Aksaray Regional Medeniyet Dairesi'nin, Aksaray Mərkəzləşdirilmiş Kitabxana Sisteminin, Bağçasaray Kənd 2 sayılı filialının oxucusuyam. Əziz dostlar, mən bugün sizə Azərbaycanın görkəmli yazısı Xayda Hasılov haqqında qısa məlumat vermək istərdim. Bugün 19 aprel Azərbaycanın görkəmli yazısı, fədakar jurnalist, Gözəl Şərq qadın yazarı Xayda Hasılovanın anadan olduğu gündür. Xayda Hasılova 19 aprel 1920-ci ildə Azərbaycanın dilbər köşələrindən olan Zaqatalada anadan olmuşdur. Orta məktəbi bitirdikdən sonra Leningrad Universitetinin Teologiya Fakültəsinə daxil olmuşdur. 1952-1953-cü illərdə Azərbaycan Qadını jurnalında ədəbi işçi, 1966-1972-ci illərdə Göyərçən jurnalının baş redaktoru kimi çalışmışdır. Maraqlı nəsr əsərlərinin müəllifi kimi tanınan yazısının ilk məktubu Lalənin kitabı İki Yollar, onun tarixi, nəğməli könül, məhəbbət olmayanda, çətin yollar boyunca, Qoruzlu dəsmal və s. kitabları çap olmuşdur. Xayda Hasılova kiçik hekayələr, Lalənin kitabı, Ulduzlu papaq, Atlas yazıları və s. uşaq kitablarının müəllifidir. O bir uşaq yazısı kimi şöhrət qazanmış, məktəblərin sevimlisi çevrilmişdir. Azərbaycan ədəbiyyat və mətbuatında göstərdiyi xidmətlərə görə Xayda Hasılova müxtəlif dövlət mükafatlarına layiq görülmüş və əməkdar mədəniyyət işçisi adına almışdır. Xayda Hasılova 5 dekabr 1996-cı ildə Bakı şəhərində vəfat etmişdir. Əziz dostlar, evdə qalan mütaliədən qalmayaq.